الأسلام أزاك وقف للميت اللهم احفره ورحمه بحرمة نبينا بحرمة سورة الفاتحة. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. Çəməni vəcdə gəlmiş bu könül yoxdur da yaram bir tərəf piri bir tərəf piri cavan yoldur bu tərəfdən mənzər nə gözəl bəzmidir bu sağı dolandıracağım Qarışıb tarına həncinə ləhli neynə Qarışıb tarına həncinə ləhli neynə Nəşəyi musiqidən məsli düşübdür hami Xəbər aldı Xəbər aldım neçə kəsdən ki, nə həngə amədi bu Dedilər bir nəzər et Gördüm o güləndə Amin qamətin xalxətin Qamətin xalxətin Zikirlərin etdicə Günü günlən hacının Yaxşılaşır ilham yamin Ay canım Həmişə ayrıyıq gecə gündüzük Birmiş təpəyik
başını gələm Çəkmək yaparım sen gittin demek sevgisiz bir gönlüme gelen soyuk taşa döndü o gün demire sinemden asılan